Salam, bugünkü mövzumuz gündəlik gəlir inteqrasiyasının edilməsi və yaranan xətaların aradan qaldırılması ilə bağlıdır. Gündəlik gəlir inteqrasiyası etməsi üçün Elektra-Web proqramında mühasibat uçotu moduluna daxil oluruq. Mühasibat uçotu modulunda mühasibat uçotu inteqrasiyası bölümünə daxil oluruq. Buradan otel inteqrasiyaları, otel inteqrasiyanın altında gündəlik mühasibat inteqrasiyası bölümünə daxil oluruq. Burada inteqrasiya etmək istədiyimiz filialı seçirik. Bu otel hal-hazırda bir filialı olduğu üçün bir filialı inteqrasiya etməyimiz düzgündür. Bir neçə filial olarsa, bir neçə filialı da inteqrasiya edəcəyik. Filialı seçdik, tarixi seçdik və göstər düyməsinə basırıq. Burada tarix önəmlidir. Biz gündəlik olaraq bu əməliyyatı etməliyik. Əgər biz inteqrasiyanı etməsək, növbəti tarixlərdə inteqrasiya edə bilərik. Misal üçün, ayın 14-ünün inteqrasiyasını etməmişiksə, 14-ünü seçib inteqrasiya edə bilərik. 14 iyunu seçdik, göstər düyməsinə bastıq və 14 iyunun olan gəlirləri, ödənişləri və bütün əməliyyatları burada göstərmiş olur. Biz buradan funksiyalar bölümündən inteqrasiya et düyməsinə basırıq. Gündəlik inteqrasiya etmək istəyirsiniz, bəliyə bastıq və inteqrasiya uğurlu alındı. OK düyməsinə basırıq və inteqrasiya edildikdən sonra mühasibat əmri bizdə ekranın qarşısına çıxmış olacaq. Buradan 601-lərə hansı gəlirlərin düşdüyü, kassaya hansı məbləğin düşdüyü, həmçinin digər əməliyyatların da hansı hesablara düşdüyünü görə bilərik. Keçək növbəti günə və ayın 15-ni inteqrasiya edək. 15-i tarixində göstər düyməsinə basırıq. Buradan inteqrasiya et düyməsinə basacağıq. Bəliyə bastıq. Bu zaman bir xəta ekrana çıxdı. Burada əməliyyat uğursuz oldu. Tanıdılmamış hesab kodları deyə bir bölüm göstərdi bizə. Bu nə deməkdir? Hansısa hesab kodunu ön büro tərəfində, yəni rezervasiya, reception, post tərəfində gəlir hesab kodu tanıdılmamış deməkdir. Buradan biz baxıb görürük ki, 219 bizim kontrol hesabımızdır, 221 bizim nağd hesabımızdır, kart hesabımızda 223, 222 də ola bilər bu və gəlir hesabımızda 601. Burada bir qəribə olan hesab varsa, o da 600-cü hesabdır. Azərbaycan hesab planında 600-cü hesab yoxdur. Yəni biz burada Room Service minibar gəlir qrupunun hesab kodunu tanıtmalıyıq. Tanıtmaq üçün ayrıca bir Elektra web səhifəsi açırıq. Sağ düyməyə basıb Duplicate düyməsinə basırıq. Ümumiyyətlə biz Elektra və bir neçə pəncərədə aça bilərik. Bunu açmaqda məqsəd odur ki, biz bir pəncərədən çıxıb digərinə daxil olmayaq, eyni anda bir neçə səhifəni açıq saxlayaq. Yenidən mühasibat uçotu bölümünə daxil oluruq. Buradan uçot inteqrasiyaları, inteqrasiya tənzimləmələri. Burada departman gəlir hesablarının tanıdılması bölümü var. Biz burada ön büro tərəfində hansı departman və gəlir qrupunun hansı hesab koduna köçəcəyini təyin edirik. Tanıdılmamış departman Room Service və minibar gəlir qrupudur. Biz axtarış bölümündən Room Service və minibarı axtarırıq. Room Service və minibar gəlir qrupu var, lakin hesabları tanıdılmayıb. Bu sətir ümumiyyətlə olmazsa, funksiyalar bölümündən çatışmayan hesabları daxil edin düyməsinə basırıq və olmayan hesablar bura əlavə edilmiş olur. Biz artıq Room Service və minibar gəlir qrupunu buradan görə biləcəyik. Buradan birinci hesabını tanıdırıq, yəni gəlir hesabı hansı hesaba gedib düşəcək. Bir tərəfdən bizim hesablar planı açmamız lazımdır. Mühasibat uçotu hesablar planını açırıq. Biz burada gəlir hesablarımıza baxırıq. 6-cı hesab kodları bizim gəlirlərimizdir. Minibara aid bir hesab kodu varsa, biz onu tanıda bilərik. Room Service minibar yazılmışdır. Yəni minibara aid olan bir gəlirdir. Amma qarşısında food, beverage və s. kimi bir əməliyyat yoxdur. Burada minibar üçün minibar yemək gəliri açılıb, içki gəliri açılıb. Əslində bu əməliyyat tam da doğru bir əməliyyat deyil. Normalda ediləcək əməliyyat minibar food, minibar beverage şəklində olmalıdır. Gəlin biz bunu içki şəklində sistemə tanıdaq. Çünki minibarda çox zaman içki olur. Bunu kopyaladıq və bura tanıdırıq. Hesab bölümünə indirim hesabı və geri qaytarma hesabı. Geri qaytarma hesabı 602 də ola bilər. 602-ci hesabı iade hesabı kimi tanıdırlar. Burada satılmış malların qaytarılması və ucuzlaşdırılması. Gəlin biz düzgün qayda tanıdaq və iade hesabını həmin hesaba tanıdaq.
geri qaytarma hesabını 602.01 olaraq tanıtdıq. ƏDV hesabı, əgər müəssisə ƏDV ödəyicisinizsə, burada ƏDV hesabını yazarıq 521.001. ƏDV geri qaytarma hesabı da həmçinin. Endirim hesabını, geri qaytarma hesabı, ƏDV geri qaytarma hesabını tanıtdıq. İndi isə bunu dəyişiklikləri yadda saxla düyməsinə basaraq. Gündəlik mühasibat inteqrasiyasını yeniledirik və burada hesab kodunun tanıdığını görəcəyik. Və buradan funksiya bölümündən yenidən inteqrasiya etdikdə əməliyyat uğurlu olacaqdır və ekrana mühasibatlıq əmri gəlib düşəcəkdir. Və digər günləri də eyni qaydada hər hansı bir çatışmaya hesab kodu olarsa, əvvəlcə departman gəlir hesab tanıdılmasından çatışma hesabları daxil edin düyməsinə basırıq. Daha sonra həmin o departman gəlir qrupuna biz hesab, endirim hesabı, ƏDV hesabı, ƏDV geri qaytarma hesabı hesablarını tanıdırıq.